Türk dünyası tekçe müstakil Türk devletlerinden ibaret değil. Onun coğrafi serhedleri daha geniştir. Hesap edirəm ki, Türk devletleri teşkilatının üzvləri olan ülkelerden kenarda yaşayan soydaşlarımızın hüquqlarının, təhlükəsizliyinin, milli kimliyinin korunması, onların asimilasiyaya uğramaması kimi meseleleri artık teşkilat çerçevesinde daim esasda dikkatte saklamağın vakti gelip çatmıştır. Türk dünyasında genç neslin yaşadıkları ülkelerde, mekteblerde öz ana dilinde təhsil almaq imkanı olmalıdır. Əfsuslar olsun ki, Azərbaycan dövlətinin hüdudlarından kənarda yaşayan 40 milyon Azərbaycanlının əksəriyyəti bu imkanlardan məhrumdur. Türk dövlətlərindən kənarda yaşayan soydaşlarımızın öz ana dilində təhsil alması daim təşkilatın gündəliyində olmalıdır. Bu istiqamətdə lazımı addımlar atılmalıdır. Azərbaycan dövləti xarici ölkələrdə yaşayan azərbaycanlıların hüquq və azadlığının təhlükəsizliyinin təmin edilməsinə xüsusi diqqət verir. Biz acı taliyin hükmü ilə Azərbaycan dövlətindən ayrı düşmüş soydaşlarımızın dilimizi, ənənələrimizi, mədəniyyətimizi qoruyub saxlanması, Azərbaycançılıq ideyalarına sadiq olmaları, öz tarixi vətənləri ilə əlaqələri heç vaxt kəsilməməsi üçün səylərimizi davam etdirəcəyik.